Bugün dövlətimiz kənd həyatının canlanması, kənd sakinlərinin həyatının, sosial məsələlərinin inkişafı istiqamətində tədbirləri davam etdirir. Xüsusən də kəndlərin inkişaf perspektivləri və bu istiqamətdəki mövcud potensialı. Quban Namsar kəndi inzibati ərazi dairəsinə daxil olan Alışdigah kəndi füsunkar təbiəti ilə turizm potensialı yüksək olan yurt yerlərimizdəndir. Quba rayon icra hakimiyyəti digər kəndlərlə yanaşı Alışdigahda da kənd turizminin yaradılması və bu sahənin daha da genişləndirilməsi istiqamətində layihələr hazırlayıb. Rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevin Alışdigah kəndində keçirdiyi səyyar görüş qəbulda kənd turizmi əsas müzakirə mövzularından olub. İcra başçısı vurğulayıb ki, bu istiqamətdə nəzərdə tutulan əsas tədbirlər sosial məsələlərin həlli, kommunal xidmətlər və yol infrastrukturla bağlıdır. Bugün dövlət başçımız İlham Əliyevin müvafiq qurumlar qarşısındakı əsas tələblərindən biri də kənd həyatının canlandırılması, kənddə yaşayanların həyat şəraitinin yaxşılaşdırılması, sosial qayğılarının həlli ilə bağlıdır. Qeyd olunan istiqamətlər üzrə son dövrlər Qubada mühüm işlər görüldüyünü bildirən Ziyəddin Əliyev kənd sakinlərini maraqlandıran məsələlərə aydınlıq gətirib, onları narahat edən həlli vacib tədbirlərin icrası ilə bağlı aidiyyatı qurumların rəhbərlərinə tapşırıqlar verib. Alışdigah kəndinin sakinləri bu cür səyyar görüşlərin keçirilməsindən razılıqlarını ifadə ediblər. Yollarımızın düzəlməsinə, qazımızın çəkilməsinə, torpaqların düzgünlüyünə, sağ olsun ki, məktəbin tikilişinə, bəli, qədimi məktəbdir, 1968-ci ildə tikilən məktəbdir. Bunlara bizə köməklik eləməyə söz verdi, sağ olsun, çox sağ olsun. Onu da qeyd edək ki, Alışdigahdakı səyyar görüşdə kənd məktəbi binasının qəzalı vəziyyətdə olduğu bildirilib. Məktəb binasına baxış keçirən Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev bu məsələ barədə müvafiq qurumların məlumatlandırılacağını və təcili tədbirlərin görüləcəyini bildirib. Həmçinin tez bir zamanda kənd yolunun əsaslı təmir olunacağı da qeyd edilib.